Bu dinləmədə isə əsasən diqqəti işarə əvəzliklərinin səslənməsinə yetirəcəyik. İşarə əvəzlikləri dedikdə yaxındakı bu, this, yaxındakı bunlar, these, uzaqdakı o, that, uzaqdakı onlar, those. Dinləyək və cümlələri təkrarlayaq. In the kitchen. 1. That is my coffee cup. 2. This is your dessert. 3. Those are our plates. 4. Those sponges are wet. 5. These dishcloths are dry. 6. That frying pan is dirty. 7. This frying pan is clean. 8. That salt shaker is empty. In the kitchen. 1. That is my coffee cup. 2. This is your dessert. 3. Those are our plates. 4. Those sponges are wet. 5. These dishcloths are dry. 6. That frying pan is dirty. 7. This frying pan is clean. 8. That salt shaker is empty.